Canan, gör ne güzel yerde dayanmışım. O da ki bilinir ki, bak, bütün bu el işleri büyük ürekle, büyük hevesle, büyük istedadla hazırlanıb. Dünyanı gözelleştirir. Bəli. Etrafımıza nəzər salsaq, dünyanı gözelleştiren çox nüans var. Ve elə əbəs yerə bizim komandamız bugünkü mövzunun, bu saatin, bak bu mövzunun adını el işleriyle dünyanı gözelleştirenler koyun. Bilirsən, onlar ki necə dünyanı gözelleştirirler. Ona göre de səhərin efirine gelirler ki, bizi izleyen izleyicilerimizin de əhvalını gözelleştirsin. Ona göre istəyirəm onları təqdim eləmək. Demek qonaqlarımız Abdulbaxı Abdullayev, Solmaz Səfərova, Aybəniz İsaqova, Səbuh Hitalıbov, Nərmin Quliyeva. Eyni zamanda da əlilliyi olan şəxslərin Peşə Əmək Rehabilitasiya Mərkəzinin direktoru Rəhilə Həsrətova. Sabahınız xeyir, hoş gəlmişsiniz Rəhilə xanım. Sabahınız xeyir. Ne güzel işlerle bizi səhərdizdən şad edirsiniz. İstəyirdik fəaliyyətiniz haqqında ətraflı məlumat alaq. Çox sağ olun. Deməli bizim əlilliyi olan şəxslərin Peşə Əmək Rehabilitasiya Mərkəzi 2013-cü ilin dekabr ayından Cənab Prezident İlham Əliyevin iştirakı ilə birbaşa təşəbbüsü ilə açılmışdır. Və gördüyünüz bu şəxslər ki, hansı ki bu sənətkarlıq əsərlərini yaradıb, zaman-zaman vaxtı ilə bizim mərkəzdə olaraq bu peşə kurslarına yiyələnmişlər, müxtəlif sənətkarlıq növünə də indi sizin hal-hazırda bu əsərlərlə burada iştirak edirlər və nümayiş etdirirlər. Rəhilə xanım, mən düşünürəm ki, təbii sizin işiniz çoxdur, uşaqlara motivasiya verirsiniz, məsuliyyətiniz böyükdür, amma mən düşünürəm ki, siz sadəcə istiqamət göstərirsiniz. Bu Tanrı tərəfindən bizim dostlarımıza verilən bir vergidir. Bəli. İstedadlı sadəcə istiqaməti verirsiniz ki, bu yöndə getsəz daha yaxşı, elə deyilmi? Olan bir potensialdır və bunların üzərində artıq mərkəzdə 20-dən çox usta işləyir. Hər biri ayrı-ayrı kurslarda fəaliyyət göstərirlər. Bizdə toxuculuq kursu var, tikiş kursu var, ağac üzərində oyma, xalçaçılıq, digər sənət, rəssamlıq, digər sənət. Ondan çox deməli sənətkarlıq kursları açılıbdır ki, bu insanlara o təbliğ olunur və ustalar birbaşa öz işlərini, öz bildiklərini o insanlara öyrədirlər. Həlbət ki, hər kəsin içində bir potensial var. Hər kəsində bir gözəllik var. Mən istədim ki, dostlarımızla danışaq, dənizgə belə eləyək, gender bərabərliyini qoruyaq. Bir xanım, bir bəy, bir xanım, bir bəy. Elə mənim yanımda bir xanım var, istərdim ona söz verim. Sabahınız xeyir. Sabahınız xeyir. Necəsiz? Yaxşıyam. Yaxşı. Adın necədir? Aybəniz. Aybəniz, sizin işləriniz hansılardır? Əyəni göstərək. Hamısını siz eləmişsiniz, əl işləri. Bəmişə üçün birini kameraya təqdim eləyək. Görünə gözə. Boyunbağı da yəqin ki bu. Hə, bu mirvaridən hazırlanan boyunbağıdır. Neçə müddət hazırlayırsınız bunları məsələn? Bir günə. Yani bir günə. O qədər artıq peşəkarlaşmışsınız. Maşallah. Bunlar da sizin de, bu çiçəklər. Hə, bu bəyin işlərdir. İndi onunla da danışacağıq. Sifarişlər olur sizə? Bəli, sifarişlər olur. Sərgilərə dəvət olur. Sərgilərə dəvət alırsınız. İndi hamı öz əl işlərini, adətən sizin kimi sənətkarlar, Instagram səhifəsində reklam edir. Varınızdır səhifəniz? Yeni açmışsınız. Gəlin ilə Azərbaycan televiziyasında sizin yeni səhifəni deyək tamaşaçılarımıza. Bəlkə sifariş gəldi. Nədir səhifəniz? Mimi. Mimi. Ne güzel. Ne maraqlardır, ne güzel adı görürsünüz. Çok şirin təsirlənir. Mimi. Uğurlarınız bol olsun, işleriniz de her zaman bol olsun. Mən istəyirəm, mənim yanımda istedadlı bir gəncimiz var. Özünüzü təqdim edin və əsərlərinizlə tamaşaçılarımızı məlumatlandırın. Buyurun. Sabahınız xeyir, hoş gəlmişsiniz. Çox sağ olun. Adım Abdulbağdır, Masallı rayonundan gəlmişəm. Ne güzel. 2018-ci ildə Peşə Rehabilitasiya Mərkəzinə gəldim. 2018-ci ildən başlayıb sizin bu sənət fəaliyyətiniz? Bəli, bəli, 2018-ci ildən. Aha, bizə göstərərdiniz də hansı da sizin əsərləriniz? Burada dəyən. Qarabağ Azərbaycan işləmişəm. Gəlin baxaq. Ağac oyması da sizdə? Baxın, tamaşaçılarımıza göstərək. Qarabağ Azərbaycandır, budur, əl işim. Azərbaycan xəritəsidir. Neçə müddətdir hazırlamışsınız bunu? Bunu 6 ay bundan müharibə başlayanda başlamışdım. Müharibə başlayanda, aa ne güzel. Cənab Prezident çıxmış demişdi, Qarabağ Azərbaycandır. Ondan sonra bu sözü buraya yazdıq. Bəs bunun ən çətin tərəfi bunu hazırlamaqda nədir? Oyması, yandırılması, yoxsa siz bunu necə həyatınız? Burada ancaq əl işidir, yandırılma işi yoxdur. Yox, ancaq əllə oluyorsunuz. Bəli, əl işi olur. Sırf ələməyə göz nuru. Bəli. Çox gözəl. Bax, burada da xəritənin oymalarını görürük. Siz oyma üsulu ilə bədii tərtibatdır, bədii tərtib edir. Arkadaki eserde görsəz Azərbaycan eseridir. Çok güzel. Yani orada Azərbaycanın müxtəlif. Onlar da Abdulbağın işləridir. Bəli, bunlar gördüyünüz işlərdir. Abdulbağ, sənin də Instagram səhifən varsa denən rahat ol. Canlı canlı bilirsin. Hələ açmamışam. Ama mütləq aç. Bax, Aybənizin səhifəsinin adını öyrəndik. Adı Mimidir. İndi digər bir xanımıza yaxınlaşaq. Sabahınız xeyir. Hoş gəlmisiniz. Çok sağ olun. Nədir adınız? Nərmin. Nərmin. Siz rəssamsınız. Bəli. Rəsm işlərinə məşğulsunuz və bu iki əsər sizindir. Bəli. Ağ appaq. Par par parıldayan qar kənddir, yəni kənd evi olardı, hə? O nədir bəs? Güllər. Güllər. Siz neçə ildir məşğulsunuz bu işlə?
Mən artıq 5-6 il olar. Rəssamlıq Akademiyasını oxumuşam, bakalavr və bu ilin yanvar ayında magistr pilləsini bitirmişəm. Necə gözəl. Rəssamlıq Akademiyasında bitirmişsiniz. Bəli. Həm bakalavr, həm də magistr təhsil alırsınız və eyni zamanda da Rəhlə xanımın müraciət eləmişsiniz, o da siz istiqamət verir. 2014-cü ildə bizə daxil oldu və biz qızın potensialını gördük. 2014-də. Çox gözəl potensialı var və çalışdıq ki, onu təhsilə yönəldək. Və təhsilə yönəltdiyi, təqdimat verdiyi Ömər müəllim biz akademiyada sərgilər elədik. Qeyd eləmək istəyirəm ki, müxtəlif sərgilərə çıxardaraq onları cəmiyyətə tanıdırıq. Cəmiyyətin onlara baxış tərzini dəyişirik ki, bunlar sənətkar kimi yetişib artıq cəmiyyətə yararlı əsərlər yarada bilirlər. Məncə artıq hazır sənətkarlardır və onları sənətkar kimi təqdim etmək olar. Siz də öz Instagram səhifənizin nə gəl varsa, sizə də müraciətlər və sifarişlər olsun deyə. Narmin Guli. Narmin Guli. Dedim siz də yəqin mimi qoyacaqsınız ama siz... Sənan, o qədər istedadlı gənclərimiz var ki, bilmirsən hansı əsərdən başlayasan, hansı əsərdən tamaşaçıları tanış eləyəsən. Bax, mənim hal-hazırda əlimdə Azərbaycan bayrağıdır və bunun müəllifi ilə istəyərdim tamaşaçılarımızı tanış eləyəm. Sabahınız xeyir, xoş gəlmişsiniz. Sabahınız xeyir. Səfərova Solmaz, Siyazan rayonundan gəlmişəm. 2014-cü ildən xalçaçılıq kursunu bitirdim. Xalça işlərindən məşğulam. Bunu siz özünüz eləmişsiniz. Necə müddətə hazırlamışsınız? Onu bir həftəyə. Əhsən, çox səliqəli, çox gözəl hazırlanmış bir işdir. Bax, burada mən görürəm xarı bülbülümüzün hazırlanmasını. İstəyərdim onu göstərəsiniz tamaşaçılarımıza. Amma yarım çıxdı, deyəsən işləyəcəksiniz, hə? Bu da xovlu sənətidir. Aha. Bəli. Siz bunu necə işləyirsiniz? Sapları ilişdirərək, yoxsa onu toxuyaraq? Operatorumuz da göstərsin. Bu, bədii diferativ tətbiqi sənətdir. Bəli. Toxumanın, deməli, bədii toxuyur. Xanım işləyənə qədər mən istəyirəm ki, digər sənətçimizə verəcək. Salamın xeyir qardaş. Şabaz xeyir. Xoş gəlmişsin. Xoş gördük. Əzizim, mən tutacaq mikrofonu. Sən bu gülləri hazırlayırsan, hə? Yox, mən gülləri də hazırlayıram. Azərbaycan bayrağı, Türkiyə. Onlar zərdir. Çərçivədə olan da sənin də. Bəli, yandırma sənətidir oradakı, yandakı. Yandırma sənəti, o maral. Bəli, maral. Bizim də operatorlarımız göstərər. Geri də mənim işimdir. Geri də sənin adın nədir? Səbuhid adın. Səbuhid, neçə ildir məşğul olursan? Mən də 2014-cü ildən Əlilərin Peşəvər Əbdəzi mərkəzində olmuşam. Siz də Rəhlə xanımı 2014-cü nədir? Bəli, Rəhlə xanım da qeyd eləz, siz də qeyd eləz ki, potensial olmalıdır insanda. Amma torpaq nə qədər bərəkətli olsa da o toxumun əkilmə prosesi var da. Onu da bizim mərkəzdə, yəni bizi yönləndirirlər. Həm əl işləri olaraq, həm də psixoloji reabilitasiya olaraq orada biz onu qazanırıq və cəmiyyətə təqdim edirik. Əsasən, yəni burada işimiz güllərlə bərabər özümüzlə təqdim eləməkdir. Amma dostlarımızdan fərqli olaraq mən bir nüansa toxundum. Məsəl üçün, Abdülbağır qardaşımız yalnız ağac oyması ilə məşğuldursa, xanımımız yalnız rəsim çəkir, sən də çox şaxəlidir. Həm uncıq işi ilə məşğul olursan, orada yandırma sənəti var, sonra orada məsələn xovlu çərçivədə Azərbaycan... Yox, iki rəsm işim də var, nazirlikdə sərgilənir. Nazirlikdə sərgilənir, iki rəsm işim. Xovlu işim də bacarıram və mazaikada bacarıram. Ən çox sevdiyim mazaikadır, çünki mən ən çox özümü mazaikada tapıram, ondan zövq alıram. Düzdür, indi mazaik işim tam bitmədi, indi yeni mazaika növünə başlamışam, almaz məyə mazaika deyirlər. Almaz məyə mazaika. Bitmədiyinə, çünki digər mazaikanı evdə işləmək olmur, təhlükəlidir, kəsici şüşədən ibarət deyə. Onun yerinə təsəllü olaraq almaz məyə mazaika deyirlər, onunla məşğul oluram. İşimi bitirdim, amma tam bitirmədiyinə görə gətirə bilmədim. Eyb yox, biz sənə söz veririk, bitir, başqa vaxt onu nümayiş etdirərik. Varsa sənin səhifən, Instagram səhifən, sən nədir? Səhifəm şəxs səhifəmdir, t.səbuhi. Səbuhi sifarişdə qəbul edirsən, nə orada? Mən əsasən təqdimat üçün iş edirəm, amma sifarişdə qəbul edirəm. Allah iş babanı dələsin. Çox sağ olun. Bəli xanım, yəqin ki, çoxdur da bu tip gənclər sizin reabilitasiya mərkəzində çoxdur, deyil mi? Sertifikatla təmin olunublar, hansı ki, bacarlıqlarını peşəkar səviyyədə cəmiyyətə təqdim edə bilirlər. Onlardan hamısı sənətkarlıq növü deyil, digər növlər də var, bərbərlik, qadın bərbəri, kişi bərbəri, musiqi ilə bəstəkarlıq, hətta bəli, belə yolda da, yəni onları da cəmiyyətə təqdim etmişik. Rəqslə, teatr potensialı olanlar, daha doğrusu aktorluq potensialı olanlar da cəmiyyətə təqdim etmişik. Səs tembiri olanlar, səs qabiliyyəti olanlar da, bəli.
Bizim 20'ye yaxın gəncimiz təhsilə yönəldilibdir. Onlardan elə 5'e yaxını Rəssamlıq Akademiyasını artıq bitirib və oxumaq üzrədirlər. Digər İncəsənət Universitetinə daxil olanlarımız var, digər kollejlərə daxil olanlarımız var. Digər də, məsələn, tutaq ki, 9-cu sınıf bitirib eksternat imtihan verərək təhsilini davam etdirənlərimiz var. Yəni, bu yaxınlarda bizim... Bir də belə başa düşdüm ki, sizin mərkəzdə fərdi yanaşma var. Bəli, hər kəsin potensialına fərdi yanaşılır ki, bunun qabiliyyəti nəyə çatır və o qabiliyyət üzərindən işlənilir. Həm psixoloji durumları, cəmiyyətə hazırlıqları, sosial adaptasiyası və peşə rehabilitasiyası və sosial inteqrasiya. Çox güzəl işlə məşğulsunuz, Leylə xanım. İşləriniz bol olsun. Uğurlar sizə. Mənə maraqlıdır ki, bizim istedadlı Solmaz xanım da, bax, biz danışdığımız müddətə o öz fəaliyyətindədir. Operatorumuz da yaxından göstərdi. Artıq yekunlaşdırmaq üzrədir. Elə olsun biz bunu belə də göstərərik. Göstərək necə tamaşaçılarımıza. Bunu çıxaraq. Baxın, əli işi ilə. Tamaşaçılar sizin də görür. Artıq Şuşa sözünün şu hərfini yazıbdır, Solmaz. Fikir verdiniz mi? Çünki bu Şuşaya həsr olunmuş əsərdir, Xarı Bülbül. Xarı Bülbül, bəli. Bəli. Uğurlarınız bol olsun. Leyla xanım, təşəkkür edirik sizə də gəldiyiniz üçün bu səhər. Dostlarımıza da uğurlar arz edirik. İşləriniz hər zaman bax belə göz önündə olsun və hər zaman öz gördüyünüz işin dəyər və qiymətini qazana biləsiniz. Biz də sizə minnətdarımızı bildiririk ki, onların cəmiyyətə təqdim olunmasında birbaşa rol oynadınız. İndi gəlin hamımız birlikdə o krana sağ ol eləyə əlimizi. Təşəkkür edirik teleseyir izlədiyiniz üçün. Çox sağ olun və biz sizinlə bugünlük sağollaşırıq. Həftənin 3-cü günü görüşərik. Sağ olun. Sağ olun.